Ayaqlarımızı güvənlə bastığımız torpağın hidrogen bombasından daha güclü silah olduğunu bilirsiniz. Sən demə, zəlzələ zamanı yaranan enerji hidrogen bombasının gücündən 100 dəfə çoxdur. Yerin əsasən 12 kilometr dərinliyinə qədər olan hissəsində baş verən zəlzələr 12 bal şkala ilə ölçülür. İndiyə qədər baş verən ən güclü zəlzələ 1960-cı ildə Çilidə 9,5 bal gücündə qeydə alınıb. 3000 nəfərin ölümü ilə nəticələnən, 2 milyon insanın evsiz qaldığı fəlakətdə kilsə zənginin titrəyişini xatırladan təkanlar düz bir həftə davam etmişdi. Hər il dünyada 100 minlərlə zəlzələ baş verir. Hər gün ortalama 8000 dəfə 2 bala dəy olan mikro təkanlar baş verir. 9-10 ballıq təkanlar 20 ildə bir dəfə baş verir və yüzlərlə kilometr ərazini dağıda bilir. Daha güclü zəlzələr tektonik lövhələrin bir-birinə toquşduğu yerlərdə baş verir. Nəticədə yer ayaqlarımızın altında oynamağa başlayır. Yerin səthində isə çatlar əmələ gəlir. Belə zəlzələrin daim baş verdiyi yerlər isə seismik qurşaqlardır.